Hər bir dövlət məmurunu ki, mən təyin edəndə, ya icra başçısı, ya başqa vəzifəyə qəbul edəndə də elə göstərişlər verirəm ki, get, insanlara qulluq elə, xidmət elə, dövlətə xidmət elə, təmiz işlə. Amma əfsus olsun ki, bəziləri nəticə çıxarmırlar və onların da cəzası verilir və veriləcəkdir. Çünki biz bütün bu işləri görürük ki, Azərbaycanda inkişaf hər tərəfli və sürətli olsun. Xoşa gəlməz hallara son qoyulmalı. Onu bilmirəm mən. Hamısı. Üzək rəisdə. Nə bilim? Qorxuram, yalan deyəm. Qorxursuz yalan deyəm. Yalan demək istəmirəm. Yəni ki, insandır da, baxırsan, danışır hamısı yüksəkdən, amma əməllər haqq görür də, mənim deməyəm nə lazımdır artıq. Nə bilim, heç bir fikrim yoxdur. Xeyr, sən cavab. Nə bilim? Mən nə soruşum? Baxır da, hərəsi bir cürdür də. Məsələn, kimin adını çəkə bilərsən? Kimin adını çəkə bilərəm? Konkret bir adını çəkəm mənim. Ən kobud məmur kimdir? Tağ Əhmədov təbii ki. Vallahi, kobudunu tanımıram. Ən kobud məmur, bəncə Azərbaycanda mı? Azərbaycandakı bütün məmurlar kobud. Bütün məmur? Evet, heç bir tanəsi sağlıqlı insanlar deyirlər çünki. Niyə? İşləmiyorlar. İşləmiyorlar. Ben bir harici olarak 6 yıldır bu memleketə görüyorum. Her şeyimiz var, petrolümüz var, paramız var ama her şeyden önce Nakliyat Nazirliği, Yollara Bakanlar, efendimize polis müfettişleri bu şehrin arka sokaklarına, iç sokaklarına, iç küçelere girsinler. Oralardaki o rezilliği, o yolları, o elektriklerin durumlarını, o polislerin rezilliklerini görsünler. Yazıktır. Ben artık kendimi bir Azerbaycanlı olarak hissediyorum. Harici gibi değilim yani. O yalan da. Hepsini devrimlerim bu arada. En kabut memur. Ne kadar sansı oldu. Valla ne bileyim. Ən kobud məmur, məncə Artur Rəsizadə. Artur Rəsizadə. Bəli. Hansı kobud olmur? Onu ümumiyyətkən heç o özünü apara bilmir. O, Azərbaycan dilində azcə danışa bilmir. Yəni ki, kobudluq kimi onu nəzərə götürmək olar. Yox, tanımam. Hamısı yaxşı. Hamısı yaxşı. Məmurların əksəriyyəti Azərbaycanda kobuddur. Əksəriyyəti kobuddur, hətta o idarələrin qapısına yaxınlaşmağa belə qoymurlar. Hər yerdə silahlı polislər, axranlıqlar durur. Konkret bir ad deyə bilərsiniz? Hamısı elə eyni bezimdir abi. Deyə bilmirəm valla. Məmur tanımıram. Azərbaycanda ən kobud məmur kimdir? Bilmirəm, heç məmur nədir? Kobud məmur olmur. Kobud insan olur, məmur yox. Onların hamısı yaxşıdır. Onunla deyə bilmərəm, açıqlaya bilmərəm. Tutub sad eləməz də. Zarafat eləm. Deyə bilmərəm, çünki məmurların heç birini tanımıram. Tağa müəllim, ən kobud məmur. Başqa? Başqasını tanımıram. Misir müəllim. Başqa? Niyə misir müəllim? Nə? Kimin pulu çoxsa məmurdur. Kimin pulu çoxsa? Hə, kimin pulu çoxsa. Bu binalar hamısı məmurlarındır. Hamısı məmurlarındır. Kimlərin adını çəkə bilərsiniz? Heç kimin adını çəkə bilmərəm. Pulların hamısı məmurlarındır. Mənə gəlir ki, məmurlarımız hələ sən deyən də çox kobud deyirlər. Sadəcə onlar öz işlərini yaxşı bilirlər də. Evet. O işləri nədir, biz bilmirik, özləri daha yaxşı bilirlər.